Ekspertlər hesab edir ki, indi əmlak alışı üzrə qərarın verilməsi üçün uyğun zaman deyil. Ən azı mövcud qiymət təklifləri alıcı üçün cəlb edici deyil. Gələcək aylar üzrə proqnozu da baş verə biləcək ssenarilərə bağlamaq olar. Son dövrlər baş verənlər isə hələ ki optimist ssenarilərdən uzaqdır. Qarşıdakı aylar üçün ilk proqnoz ondan ibarətdir ki, xüsusi karantin rejimi Azərbaycanda və qonşu ölkələrdə iyun ayına qədər davam edərsə, dövlət tərəfindən bu sahəyə heç bir yardım edilməzsə, eyni zamanda neftin qiyməti 30 dollardan aşağı olacaqsa, bu böhran vəziyyəti hesab olunacaq. Qiymətlərdə əhəmiyyətli şəkildə aşağı düşəcək. İkinci variant, demək ki, neqativ variant. Burada deyək ki, biz may ayının sonuna müəyyən yumşaldılmalar baş verir və bu halda yenə azalma, qasılmaz olacaq və burada da qiymətlərin azalması 10% civarında plus minus 2%, yəni bu ola bilər. Və üçüncü variant, optimist variant. Burada demək biz may ayın sonuna qədər bütün bu məhdudiyyətlər götürülür və dövlət də bu bazara əhəmiyyətli demək dəstək olur, yardım göstərir. Bu halda qiymətlər demək olar ki, stabil qalır. Daha çox qiymət azalması kirayə mənzil və obyektlərin icarəsində müşahidə olunur. Bu bazarlarda qiymətlərin aşağı düşməsi 5%-in üzərində qiymətləndirilir. Tələbatın azlığından şikayətlənən realtorlar bildirir ki, daxil olan müraciətlərin də əksəriyyəti bağ evlərinədir. Hal-hazırda müraciətlər bağ evlərinədir, dəniz kənarı bağ evlərdir, həyət evlərdir. Yəni, bunlarla bağlı müraciətlər olur bizə ən çox. Mənzil ancaq bu ərazilərdən axtarılır, yəni kirayə üçün bağ evləri. Şəhər içi, şəhər ətrafı bahalı evlər, yəni 1000 manat, 1500, 2000 manatlıq ucu bahalı evlər artıq gündəmdə deyil. Çünki əsasən bunu alan xaricilər idi, onlar da bu dəqiqə ölkələrinə qayıdıblar. 400-500 manata qədər maksimum və bu mənzillərə şəhər içində tələbat var, amma azdır, cüzi səviyyədədir. İpoteka və kredit zəmanət fondu fəaliyyətini müəyyən qədər dayandırıb. Kredit təşkilatları, o cümlədən kommersiya banklarının işində də məhdudiyyətlər var. Daha dəqiq desək, bazara pul axını indi sıfır vəziyyətindədir. Bu bazarın illik dövriyyəsi 1 milyard civarındadır. Həmin o milyardın bir hissəsini alıcı bazara yatırır. Bir hissəsini investorlar yatırır bazara. Bir hissəsini kredit təşkilatları yatırır. Bir hissəsi də dövlətin üzərinə düşür. Təbii ki, dövlət deyəndə mən dövlət qurumları xətti ilə bazara yönəldilən vəsaiti nəzərdə tuturam. Biz bu bazara, bu qoyulmayan vəsaiti, investisiyanı bazara birdən-birə yatırsaq, təbii ki, bazarda bahalaşma qaçılmaz olacaq. Çünki bazarın həzmetmə imkanları var, həzmetmə qabiliyyəti var. Bütün ssenarilər üzrə daşınmaz əmlak bazarının vəziyyəti ümumi iqtisadi vəziyyətlə bağlıdır. İqtisadiyyatda işlər necə gedəcəksə, böhrana nə dərəcədə dözümlü olacaqsa, əmlak bazarı da oxşar istiqamətdə gedəcək. Bizə isə baş verənləri müşahidə eləmək qalır. Bilurə Mikayılı, Firdovs İmərdanov, Baku TV.